A'udubillahi minash-shaytanir-racim. Bismillahirrahmanirrahim. Ve bih nestaein. Ve sallallahu ala seyyidina Muhammed. Allahumme salli ala Muhammed. Ve alayhi ve ala alihi't-tayyibin, tahirin, el-masumin. Ve la'netullah ala arda'ihim ajmarain. Başımız Kur'an-ı Kerim'in mübarak Yasin Suresi idi ve dünəmləri biz Yasin Suresi'ndə Allah Taala'nın İnsanlar üçün yerdən düzəltdiyi nemətlər, meyvələr, danalar, tumlar barəsində danışdıq. Sonda Allah təala buyurdu ki, bunlar hamısı siz üçündür. Bunlar bizim qüdrət nişanamızdır. Bunları hamısı siz üçün yaratmışıq. Siz ondan yiyəsiniz və sizdən bir şey istəmişik. O da budur ki, şükür. Niyə şükür etmirsiniz? Afala yaşqurun. Çox təəssüf ki, insan bəndə naşükürdür. Əleyküms salam və rəhmətullah. Bugünkü bəhsimiz Bu günkü başımız bunun barəsindədir ki, Allah Taala bir misal vurdu bizim ayağımızın altında, üstündə gəzdiyimiz torpağın yeri. Düzdür. Dünən Allahı da isbat elədik, ayələrə uyğun Allahın qüdrətini də göstərdik və o cümlədən bunların bizə aid olduğunu dedik. 1. Dedi ki, bu torpaqçı var ayağımızın altında. Dəlidir bunancə Allah gücüdür, qüdrət sahibidir. Ay Allahı qəbul etməyən də görüm orada təbiətin O qara torpağında bahar fəsilə gələndə hansı güclə o bahar oyanır? Təbiət oyanır. Hər yer yaşınlaşır. Hansı güc də onu yaşınlaşdıran? Bir güc var. Biz onun adını Allah qoydu. O qüdrət sahibidir. İki bu təbiəti ki oyadır? Quran deyir: üzüm, xurma və başqa meyvələr bizə verir. Xüsusən Allama Tabatabai-nin təfsirini desək ki, o meyvələr ki, siz onu öz əlinizlə düzəldə bilməzsiniz. Deyir, dünya yığışın üçün ki, dünya yığışıb, yer üzərində təzə bir alıma çəşib eliyib. Hələli calaq eləyə bilər, qalaməni elə bilər. Bunlar hamısı sütündür. Amma bu günlər deyir, daha ayağının altından başını qaldır göyə, indi bax yuxarıya. Günəş, ay, gecə, gündüz, bunlar hamısı bizim qüdrət nişanalarımızdır, dalillərimizdir. Həm tanı Allahı, həm Allahın gücünü, qüdrətini bil və bir yandan da bil, günəşin ayın sənə faydası var. Günəş olmasa yer üzərində həyat məhv olur. Gecə gündüz olmasa yer üzüsündə biz yaşaya bilmərik. İnsanlara işkəncə verməyin, əziyyət eləməyin yollarından biri nədir? Sonra bir qaranlıq qazamata 6 ay onu qaranlıqda saxlayırlar. İllərlə onu qaranıqla səhrlərlər. Sadə başlanılamışsınız nə olur? Sonra o insanı azad edəndə onun əsəb sistemi pozulur, gözlərinin nuru azalır, daha sonra da ona körlük gəlir. Hələ gecə olardı, nə olardı? Hələ gündüz olardı, nə olardı? Bunlar bizim qüdrət nişanımız, nişanımızdır. Bismillahir-Rahmanir-Rahim və ayetulləhumul-layl naslahu minhu an-nahar fa idahum mudlunun wash-shamsu tajri al-mustaqarra laha zalika taqdirul-azizil-alim. ولا قمر قد قدرناه منازل حتى عاد كالअर्जون القديم للشمس ينبغي لها ان تدرك القمر ولا الليل سابق النهار وكل في فلكين يسبحون يا استخساسنده gece də onlar üçün bir dəlildir biz gündüzü ondan ayırıb gecədən ayırıb çıxaran kimi onlar zülmət üstünə qalırlar yəni biz ikinci aya günəş də özünün qaldığı yerə axıb gedir Bu güdrətli bilən Allahın əzəli bir hökmüdür. Ay bəs necə? Aydan danışaq sizə. Ay üçündə mənzillər müəyyən etmişik. Nəhayət o tədricən dönüb xurma ağacının qurumuş budağı kimi əyri olur, qövüsvari olur. Na günəş aya çatar, nə də gecə gündüzü keçə bilər. Onların hər biri öz orbiti ilə üzüb-gəlir, hərəkət eləyir. Bu ayədir. İndi mən açıq deyirəm, düzdür. Bu ayaların özü baxmayaraq ki, sizə çətin gələ bilər, amma çox sadədir. Astronomiyanı bilənlər başa düşürlər. Amma astronomiyanı, heyəti, ucum elmin bilməyənlərə biz də bacardığımız qədər bir az izah verəcəyik. Bilək ki, bu gecə gündüz necə olur? Bu günəşin ayın funksiyası nədir? Bunlar olmasa bizim başımıza nə gələr? Gündəli günəş saçır, biz yanından düz keçirik. Elə bir belə də olmalıdır. Amma bu günəşin nəyin faydası var? İnşallah onun izah verəcəyik. Gecə də onlar üçün bir dəlildir. La ayatul lahum. Aya, deyir Quranın surələri var, bədini var, ayələri var. Aya arabca nişanə deməyidir, dəlil deməyidir. Zəzələ olanda, günəş tutulanda, ay tutulanda nə namaz qılılır? Ayət namazı. Ayənin cəmi ayətdir. Yəni O günəşin tutulması, o günəş, ay Allahın nişanələrindəndir. Qüdrət nişanələrindəndir. İndi cəmaət hamısı gözləyir, baxır, tamaşa elir, amma bizim boynumuza vacib namaz gəlir. Qılmasaq günah etmiş olarıq. Ay tutulanda, günəş tutulanda. İndi Allah təala buyurur ki, bu gecə də onlar üçün bir dəlildir. Yəni nişanadır. Allahın qüdrətinin gücünü bilmək istəsən, necə nişanadır, o biri aya onu izah edir. Biz Gündüzü ondan ayırıp çıxaran kimi onlar zülmət içində qalarlar. Allah Taala bax biz gündüzü indi gündüz bitdi. Hamımız indi hansı vəziyyətdə? Axşam çağı, qaranlıqdır. Hər yeri zülmət bürür. Allah gündüzü alır, hər yeri zülmət bürür. Onlar zülmət içində qalırlar. Bu bizim nişanamızdır. Necə nişanamızdır? Bu ayı Bu gecəni gündüzü aparıb gətirən kimdir? Allah. Hansı gücdür? Hansı qüdrətdir? Niyə neçə gün dalbadal gündüz olmur? Niyə neçə gün dalbadal ardıcıl gecə olmur? Ah, səbəbindir o. Gecə gündüzün yaranmasında ən böyük rolunu oynayır günəş. Günəş də özünün qaldığı yerə axıb gedir. Bu ayanın özündə dan gözəl nöqtə var, alimlər bunu deyiblər. Oxuyanlar da bilir. Əvvəl astronomiya elmində deyirdilər ki, günəş qalıb ortada, diqqətiniz burda olsun. Günəş qalıb ortada, günəş özü hərəkət eləmir. Amma sonradan bu nəzəriyyə batil oldu. Bunu bir də alim demişdi. Qəbul olundu ki, günəşin özü də nə edir? Hərəkətdədir. Bunu amma 14 əsr bundan qabaq Quran özü nə deyib? Günəş də özünün qaldığı yerə nə edir? Axıb gedir. Ağıl mənim hərəkətüdür də. Axıb gedir. Bu güdrətli bilən, yana yəni ham güç sahibi, aziz, alim, bilən Allahın azeli bir hökmüdür. Yenə də sual. Günəş ki bu gecə gündüzü bitsəm yaradır, hələ belədir. Bu günəşi idarə edən var ya yox? Mən bir elmi nöqtəni istəyirəm. Dünyada isbot olunmuş şeydir. Enerji çıxır, enerji azalır. Va bizim bədənimizdə güc. Yaşdaşdıqca bizim gücümüz nə olur? Qurtarır qocana qədər hər şey belədir, hər şey. Günəşin özündən də gündəlik enerji çıxır. Günəş hasansa sönməlidir. Hansı gücdür? O günəşi söndürmür. Allahın gücü. Günəşlə bizim Yer kürəsinin məsafəsi var. Ağar bizim Yer kürəsi Günəşə yaxın olsa, o məsafədən öz oxa ətrafından çıxsa, deyirlər filan ya da zəlzələ baş verir deyə. Əgər yer günəşə həmin o məsafədən yaxın olsa, yer üzərində yaşamı olmaz. Yer də külə dönər. Bilirsiniz? Günəş yerdən o qədər böyükdür ki, təndiri qala, içinə bir dən balaca daş at. Günəşin içinə yer planetindən minlərlə belə gedər içinə yanar kül olar. Amma əgər Allah bunu necə tənzimləyib? Bu günəş bizim yer kürəsindən bir az uzaq da olsa, yer kürəsindən soyuqdan donub ölər. Hansı gücdür bunu elə qoyub ki, nə çox yaxın düşməsin yer kürəsi yanmasın, külə dönməsin, nə çox uzaq düşməsin, nə olsun? Soğun. Amma Allah bunu necəniyib? Günəşin fırlanması ilə, ayın fırlanması ilə elə qruq ki, günəşin fırlanmasında il yaranır, ayın fırlanmasında ay yaranır. O il ki Novruz bayramında qeyd olundu, şəmsi il idillər. Ona ilə götürürlər onu günəşin bir dövrə, bir il fırlanması 12 ay olur. Ayın fırlanması ki, qəməri ilidir, məsələn on təqvimində. Ona nə olur? Bir ayımız təhvil olur. Allah bu aylarda deməli bizim bir ilimiz var, 12 ay, bir ayımız var. Bir ay 29 30 Bir günəyimiz var, gecəmiz var, gündümüz var. Allah bütün burda hamısıdir. Bunlar elə-belədir? Xeyr. Bunlar hamısı bizim nəyimizdir? Qüdrət nişanamızdır. Günəş də özünün qaldığı yerə axıb gedir. Amma bilin, bu elə-belə deyil. Biz 1, 2 də budur ki, bu qüdrətli və bilən Allahın əzəli bir hökmüdür. Yəni elə-belə idarə olunmur. İnsanlar gecə gündüz çalışırlar. İndi hal-hazırda ən böyük yaradılıb da atom elektrik stansiyası tiksinlər. Falan ölkə atomla malikdir. Silahı da ola bilər, texnika kimi də ola bilər. Düzdür? Bu atomçu insanlara nə qədər əziyyət çəkir. Azərbaycanda 1000-dəsə bir su elektrik stansiyası var. Hələ kiçiyidi ha. Çernobılda o bir balaca sızıntı olmuşdu, çatlamışdı. Onun ziyanı Azərbaycana qədər gəlib çıxdı. Başar övladının əlindən gələni budur. Amma Allah isə o Çernobildan intəfələrlə daha da isti olan, yandırıcı olan o günəşi elə tənzimləyib proyektor kimi qalıb bizim başımızın üstündə, fanar kimi. Nə bizi yandırır, nə də biz soyuqdan ölürük. Yayının öz yeri var, qışın öz yeri var. Baharın öz vaxtı var, yazın da hamısı. Fəsillər də özüsünü dəyişir. Bu Allahın nəidir? Qüdrət nişanasıdır. Ay üçündə mənzillər müəyyən etmişik. Biz bunu etmişik. Mənzillər də dedim ki, ayın özü oruclu ayında daha bunu biz yaxşı hiss edərik. Ay özü ki, görsəndi, birinci nə görsənir? Nazi. Gündən-günü ayın özü gəlir, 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 olur, cirdələşir. Təzədən ayın yarısı tamam oldu, ay başlayır sadə dinəsu arıqlamağa. Belə deyək də, o orucdan dirdiya, ayı gördü də, özü də pislikə qoymusan, biz də pislikə qoymusan. Belə arıqlamısan, həmin söhbət kimi. Ay nazi görsənir, sonra başlayır normalamağa ciddiləşməyə badr olur. Badr onun o arabca tam o parıldayan vaxt olur, tam ciddi olur. O vaxtda deyirlər. Ondan sonra ay başdırın olmağa, azalmağa. Ay üçün də mənzillər müəyyən etmişik. Nəhayət o tədricən dönüb xurma ağacının qurumuş budağı kimi ayrı olur. Kim xurma ağacını görüb zehnində onu yaddaşa gətirsin. Xurmanın dərəndən sonra onun budağı büçülür, büçülür, büçlü, büçlü. Oo, belə bir forma alır. Gövüsü varı. Ayda nə oldu görmürsüz belə nazik yolda? Onu demək istəyir. Son. İndi son ayda Allah bu cəzanı dedim, gündüzü dedim, günəşi dedik, ayı dedik. İndi nəticə almaq istəyirik. Nəticə budur. Görmürsən? Ay günəşin işinə daxilat eləsin. Günəş ayın işinə daxilat eləsin. Alam dair bir-birinə. Gecə gündüzün işinə daxilat eləsin, gündüz gecənin işinə. Bilirsiz məhv olaraq Allah deyir bunu kimi idarə edir. Bunu biz idarə edirik. Nə günəş aya çatar, nə də gecə gündüzə keçə bilər. Onların hər biri öz orbiti ilə üzüb gedir. Öz orbiti ilə üzüb gedir. İndi nəticə alırıq. Qardaşlar, diqqətiniz burda olsun. Nəticə nədir? Nədir? Astronomiya dərsi keçirik. Quran bizi həvəsləndirir. Oxuyun. Örcan ün, ay Cunaş, bu elimləri də oxuyun. Amma Quran bize nə demə istirdi? Biz istəyirik bütün bu elimlərdən nəticə alasınız ki, Allahı yaxşı tanıyasınız. Newton. Yeri var ki, onun haqqında burada bu hadisəni danışaq. Newtonun özü hansı qanunu kəşf eləyib? Ahsan, <coughs> cazibə qanunu. Cazibiyin nə saçməb? Otur bu ağacın dibində görürsüz bir dənə alma düşdü. Deyim niyə alma yerə düşdü? Alma ağacından buraxıldı, niyə yerə tərəf gəldi? Gö Göydə niyə qalmadı? Bunla o cazibə qanunu nədir? Kəşf elədi. Əlbəttə Qurani Kərimin özündə cazibə qanunu on dərəcəsi. Bunda qova Quran bunu bizə deyib. Newton bunu kəşf elədi. Kəşf başqadır, ixtira başqadır. Yaxşı. İndi Newtonun özü ki bu qanunu kəşf eləyib, Newtonun özü çox maraqlı bir hadisəni özü nəql edir. Deyir ki, mənim bir dostum var idi, o da elməhli idi. Bu elimləri bilirdi. Bir gün mənim qonağım oldu. Məndən söhbət oldu. Deyir ki, Allah yoxdur. Allah adına bir varlıq yoxdur. Allahı inkar elədi. Mən dedim, o dedi, axır gün qəbul eləmədi. Bir gün mən onu yenidən evmə dəvət elədim. Gəldim, evdə ona göstərdim. Orta məktəbdə oxuyanlar bilirlər. Günəşin misalı üçün dənə bir dənə bel lampa düzəldidilər, qlobusu qoyurdular yer kürəsin. Günəş burda, yer burda fırlanır. Orta məktəbdə görmüsünüz. Dedi, nə qəşəng şey düzəltmisən. Dedi, mən eləməmişəm öz özünə yaranıb. Dü necə o, axı? Dü öz özünə yaranıb da. Dü ola bilməz axı. Sanki bunu bənzədəmisən, günəş burdadır, ay burdadır, günəş belə fırlanır, ay şey, yer öz oxu ətrafında fırlanır, əlavə də günəşin başına fırlanır. Yox, e, mən yaratmamışam. Mən bu mənzərəni mamışam. Bu öz özünə yaranıb. Dü ola bilməz. Dü Nəz olur ki, bir də nə globusun, günəşin yaranmasını öz-özünə qəbul etmirsən, başını qaldır, bax bu bu də dünyada, bu kək-kaşanda günəş, ay, milyonlarla ulduz və bizim bilmədiyimiz dünyalar, alamlarçı var, məlumatımız yoxdur. Amma desən, onlar öz-özünə yarandı? Məntiqdir bu, ağıldır bu. Hər şey yaradan var, bütün dünyada da bulara yaradan var. Məqsəd son. Bundan qabaq biz nəyə dəlil gətirmək istırdıq? Allah var, qüdrətlidir, bizə nemət verəndir. Öləndən sonra bizi dirildəcək. Necə biz təbiəti oyadırıq? Öləndən sonra necə biz gecəni aparıb gündüzü gətiririk? İlləri dəyişirik. Buların hamısı da bizim qüdrət nişanamız var, hikmət var. Elə bu cür nə də siz öləndən sonra sizi dirildəcüyük. Kimin şəki var Allahın gücündə, qüdrətində? Allah təala Quranda bizə bunu deyir. Bəhsimizin sonunda Yasin surəsini bu ayənin üstündə qalırıq. Cəzən misal vurdu. Allah Taala bizim nişanamızdır. Biz gündüzü çəkirik, hər yerdə zülmətə bürünür. Günəşi misal vurdu. Sonra bir cümlə əlavə etdi. Bunlar pərdə arxası boşboşuna deyil. Zalika taqdirul azizin alim Yasin surəsində. Bu qüdrətli və bilən Allahın əzəli bir hökmüdür. Bel, qüdrətli, bir də bilən Allahım. Bizə deyə bilər ki, siz dünyanın özünə sadə baxmayın. Bu barada tez-tez təs fikirləşin. Düşünün. Bilincə Allahın bütün yarattıqları hamısı qüdrət nişanesidir. İstər heyvanlara baxasınız, istər göy cisimlərinə baxasınız, istər yerə baxasınız, hamısı Allahın qüdrət nişanesidir. Mən bir hadisəni danışmaqla burda İmam Sadiq əleyhissəlamla bir nəfərin söhbətini, söhbətimə yekun vururam. Bir nəfər ateist. Allahı incar edən adam Misirdən durub gəlir İmam Sadiq əleyhissəlamı görməyə. Deyirlər İmam Həcdədir. Həcdə İmanın yanına gəlir. İmam Kəbəvin təvaf eləyəndə o da bir İmama yaxınlaşır, sin sinə başdır İmamla təvaf eləməyə. Birinci İmamı istir imtahan edəsi. Görürəm İmam məni tanıyır ya yox. Həqiqi İmamdır. Mənim qalbimdə olandan xabardardır ya yox. Öz niyyətində bir şey tutur ki, İmama qarşı kobudluq eləsin. <coughs> Bu zaman İmam üzün döndürüb ona deyir. Adın nədir? Bu tanımırdı ki. Qalbində də bir şey keçirdi ki, İmama necəsin? Kobudluq eləsin. İmam deyir, adın nədir? Deyir ki, Əbdülməlik Abd banda Malik lan Sultanın bəndəsi. Allahın ordanı Malik-i Yawmiddin. Namazı düşsüz padşah. Padşahın bəndəsi. İmam deyir, çünüyən nədir? Ərəbdə bir dəfə çünüyə. Xüsusla oğlanla və övladla bağla verilir. Dedi ki, Abu Abdullah. Abu Abdullah nədir? Allahın bəndəsinin atası. İmamın həqiqin özü. Abou Abdullah. Abdullah Allah bəndəsi. Abou Ata Allah bəndəsinin atası. İmam onu görəndə nə deyir ona? Öz adı oldu Abdulmelik, sultanın bəndəsidir. Sonra künyəsi oldu, bizim Sabirlən sul ləqəbi. Künyə albatta ləqədən başlanmır, başa düşməcəindirəm. Oldu nə? Allahın bəndəsinin atası. İmam ona buyurdu ki, sənin qulluq etdiyin sultan yerin sultanıdır, yoxsa göyün? Bu çaşım qaldı. Özü atəşdir axı. Gördü mənə Allahdan sual verir, məni imtahan edir. Sənin Allahın qulu olan oğlun göylərin Allahın bəndəsidir, yoxsa yerin Allahının? Sanki bilən uşağın atasısən ha? Allah bəndəsinin atası. O övladın Allahı göyün Allahıdır, yoxsa yerin? Bir təəccüblə baxdım imama. İmamın tələbəsi Hişam dedi ki, nəyəsə imamın sualına cavab vermirsən. Narahat oldum, bir baxdım, bu nə sözdür mənə deyirsən axı? İmam başladı mehribançılıqla. İmam daha endi aşağıya. Yəni başa saldı ki, elə-belə deyil. Bil, imamın qabağında durumsan. Qalbində olandan xəbərdar kimsən, nəcisən, nə, nə sualın var? Niyə gəlmisən mənə çobuduq eləmək istəyirdin və Allahı tanımaq istəsən, ateistisən. Allahı rədd eləmisən. İmam onu başdan mehribançılıq eləmə. Səbir et. Tavaftan sonra yanıma gəlir. İmam deyir: "Həccin tavafun qutardı." Onu çağırdı yanına, oturdu. İmam ona belə dedi: "Qəbul edirsənmi yerin altı var, üstü var, batını var, zahiri var?" Düdü: "Bəli." İmam də: "Yerin altına getmisənmi?" "Xeyr." "Yerin altından xəbərin yoxdur ki?" Dedi, "Yox, yoxdur." "Orada heç bir gumanın yoxsam ki, yerin altında bir şey var?" Düdü: "Guman ellem." Bilmirəm dəqiq. İmam dedik cuman etmək, şək gelmək çaresizliyinin əlamətidir. Sən yəqinün yoxdur. Qəribədir. Sən yerin imamını bilirəm. Çox qəribədir. Sən yerin altından xəbərin yoxdur. Göydən necə? Yü yo göyə. Göydə nəsa bilirsən bir şey var, ordan da məlumatım yoxdur. Cuman edəndən bəlkə var, bəlkə yoxdur. İmam dedik, İmam sonra buyurdu ki, qəribədir. Yerinin altından xəbərin yoxdur. Yerinin üstündən xəbərin yoxdur. Amma nə ensən Bu qədər biliksizliyinlə nə üçün Allahın varlığını inkar edirsən? Ağıllısan, bilmədiyin bir şey dillə gətirməzsən. Günə ateistlərə bunu deyirəm. İmamın dərlə bu gün ateistdir. Allah yoxdur. Deyir, hara gedmisən ki, bütün dünyanı gəzməsən bəyən? Nəzrlə Allah tisim deyil, amma Allahı axtarmaqdan ötürü o adam dimələdə Allah yoxdur. Bütün dünyaya məlumatı olsun. Düşün ki, bütün dünyaya mən baxdım, Allahı görmədim. Sonra İmam ona belə dedi: "Uzun da gəldi, bir müddət sonra bizim mövzumuz günəş." İmam ona günəşin ayın necə tənzimləmasını deyən kimi o adam şahadat gətirdi, müsəlman oldu. İmam ona belə burdu: "Ey misirli qardaş, misirli kişi, məndən eşit və bil. Biz heç vaxt Allahın varlığında şək etmirik. Sən ay və günəş, gecə və gündüzün həmişə Nizamlı şəkildə hərəkətdə olduğunu görürsüz, görmürsənmi? Ay, günəş, gecə, gündüz. Nizamla hərəkət eləyir. Bunları görmürsən? Onlar bu cür olmağa məcburdurlar. Günəş eləyə bilər ki, ki ümumiyyətlə elə gündüz olsun, mən istərim olan. Elə gecə olsun. Günəş öz oxundan tərəfini, ay öz funksiyasını daha yerinə yetirmir. Onlar hamısı Allahı təbiddirlər. Sonra İmam buyurdu: Günəş və ay öz o, öz ixtiyarı ilə hərəkət edirdilərsə, nə üçün gecə gündüz indikindən daha uzun ola bilmirlər? Sonra Ola bilərmi ki, günəş qrub etməsin, həmişə gündüz olsun? Günəş hərcəcə səhv başın batmır, batmasın. Hansı gücdir günəşi aparıb gətirir? Ey qorbaş, Allah'a and olsun, onlar öz yolları ilə hərəkət etməyə məcburdurlar. Onların güclü olan bir kəsə, onlar özündən güclü olan bir kəsə itaat elirlər. Onlar güclü bir varlığın itaatindədirlər. Bəhsimiz bu günləri heç də ağır qəbul olunmasın. Biz başımızı qaldıray, mövzumuz vardı. Allahı tanıyaq, qiyamətə Allah böləndən sonra bizi dilxəməyinə şək gəlməyə. Necə? Çox sadə. Gecə gündüz elə-belədir. Günəş elə-belədir. Günəşin hərəkətindən, ayın hərəkətindən, yerin hərəkətindən gecə gündüz dəyişmə yer kürəsində həyat mümkün olur. Ancaq qaranlıq olsa yer məhv olar. Günəş yerdən aralansa məhv olar. Ay aralansa məhv olar. Mən hətta bu mütəalleliyində bizim özümüzün uyğun bir misal verim. Ağac günəş yer kürəsindən aralı vəziyyətdə olsa Xəzər dənizini araşdırıblar bizim qonşumuz. Əgər günəş yerdən aralansa Xəzər dənizi gündən-gündən quruyacaq, üşünət basacaq, orada balıqlar, heyvanlar olmayacaq. Bütün Xəzərin ətrafında olan ölkələrin hamısında həyat sönəcək. Əgər günəş Xəzərə çox yaxın olsa, Xəzər dənizinə. Xəzər dənizdə dalğalar var ha. Hər dəm gəyir kesir biz bu tərəfə ya. Tez qabağına beton qoyublar. Bakıda orda, burada bulvar dağıdıra. Əgər günəş çox yaxın olsa, O dalğaların özü elədir hündürlükdə hərəkət edərlər ki, bağlara qədər gedib çıxar. Kimdir tənzimləyib onu? Qoymur hərəkətə. O güc sahibi nadir, o Allahdır. Son. Hətta deyirlər ki, bu günləri insanlar özləri güc sürəb əzür nur, işıq düzədilər. Yaşıl işıq, qırmızı işıq, sarı işıq. Düzdür. Günəşin özünün bir işığı var. Alimlər isbat ediblər. Günəş yaşıl olsaydı nə olardı? Qırmızı olsaydı, nə qırmızı olsa din olardı. Günəşin burancıc var, özü sarıdır. Hər dəm qırmızıya çalar. Çıxanda, batanda və çıxandan sonra hər yeri nə rəngə boyur? Ağ ağ bax. Ağ ağ boyur. Özü sarıdır. Çıxandan sonra bütün təbiəti ağ. Bu nədir? Olaydı yaşıl. Olaydı həyat sap sarı. Hamımız bir-birimizi sarı görərdik. insanların bir əsas üstün pozları var. Buna misal vururlar. O insanlarçı var məsələn, bəzidir o işıqlar qruplara qal o işıqda insan surət surət çıxanda onun beyni çıxan, göz işıqlar, gözün nuru sönür. Allah qüdrətin bizə misal vurur. Allah güc sahibidir. Yasin rəsulə qüdrətdir, biləndir, qadirdir, biləndir. Hamımız ona itaat edirik. Allahın bir peyğəmbər əhli-beytinə ilah tərbiyədir. Bizləri bu ayələri eşidib səni tanıyanmadan qərardır.